Gömrük ekspertizasının aparılması qaydalarının 7.4. bəndinə əsasən gömrük ekspertizasının müddəti 10 gün müddətinə dək dayandırılır. Gömrük ekspertizasının müddəti əlavə materialların və sənədlərin təqdim edilməsi haqqında ekspertin yazılı müraciəti olduqda, laboratoriya avadanlığı müvəqqəti nasaz olduqda və ya xüsusi şərait olmadıqda, ekspert əmək qabiliyyətini müvəqqəti itirdikdə, bəzi sınaqların aparılması üçün digər sınaq laboratoriyalarına müraciət edildikdə, təqdim edilmiş materiallar və sənədlər müvafiq siyahıya uyğun olmadıqda dayandırıla bilər. Gömrük ekspertizası müddəti dayandırıldıqda, bu barədə bir iş günü ərzində ekspertizanın aparılması üçün müraciət edən gömrük orqanına və ya şəxsə məlumat verilir.